Pskov Ermənistanın Roma Statudunu ratifikasiya etmək qərarını Rusiya Federasiyasına qarşı düşmənçilik adlandırıb. Bu barədə Rusiya mətbuatı məlumat verib. Prezidentin mətbuat katibinin sözlərinə görə Rusiya Federasiyası Ermənistanın Roma Statutuna qoşulmaq niyyətini doğru hesab etmir. Ermənistan çox yaxşı bilir ki, biz Roma Statutunun iştirakçısı deyilik və Ermənistan bunun əsasında qəbul etməli çətin qərardan yaxşı xəbərdardır. Bu bizim müsbət qarşılay biləcəyimiz bir şey deyil, deyə Kremlin sözçüsü bildirib. Xatırladaq ki, Beynəlxalq Ədalət Məhkəməsi Rusiya prezidenti Vladimir Putini Ukrayna ərazisində müharibə cinayətlərində ittiham edərək barəsində həbs qərarı çıxarıb. Ermənistan parlamenti sənədi ratifikasiya edəcəyi təqdirdə, Putinin Ermənistan ərazisinə səfər etməsi mümkün olmayacaq.